Aprel döyüşlərində şəhid olan Kapitan Toğrul Məmmədovun xatirəsinə həsr olunan Qeyrət Təcəssümü kitabının təqdimat mərasimi keçirildi. Mərasimdə şəhidin ailə üzvləri, Müdafiə Nazirliyinin nümayəndələri və hərbiçilər iştirak etdilər. Tədbirin açılış mərasimində şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Ardınca dövlət himni səsləndirildi. Bir şəhid ailəsi olaraq bu gün həqiqətən qürurluyam. 7 ildən artıq, 7-ci ildir ki, şəhid qardaşımın adına atılmış ən böyük addımlardan biridir. Şəhidlərimizin adlarının əbədləşdirilməsi üçün atılan hər bir addımı dəstəkləyirik. Bu kitab, şairə Maynə Sarıbəd qızının müəllifi olduğu bu kitab, qardaşımın şərəfli döyüş yolu və örnək götürüləcək həyat yolundan bəhs eləyir. Müəllifi Maya Səxavət qızı olan kitabda şəhidin ailə üzvləri və dostları ilə olan xatirələri, həmçinin ona həsr olunan şeirlər yer alıb. Şəhidlərimizi çalışıram ki, sətirlərimdə yaşadım. Bugün şəhidlərimizin Azərbaycan xalqının qəlbində əbədi yaşar olması və örnək götürüləcək addımlar atdığı üçün tarixdə yaşadılması vacibdir. Və həmin o örnək götürüləcək qəhrəmanlarımızdan biri də Toğrul Məmmədov olduğu üçün bugün Toğrul Məmmədovun şərəfli ömür və döyüş yolundan bəhs olunan bir kitabı ərsəyə gətirmişəm. Vətən qeyrətini çəkən qeyrətli oğul, vətən şəhidi Toğrul Məmmədovun həyatından bəhs olunan Qeyrət Təcəssümü kitabıdır kitabımız. Qeyd edək ki, Kapitan Toğrul Səyyadoğlu Məmmədov Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamı ilə şəhadətindən sonra hərbi xidmətdə fərqlənməyə görə 3-cü dərəcəli medalla təltif edilib.